Dostlar qrupu yeni kliplərinə çox möhtəşəm bir təqdimat elədilər. ATV telekanalının istehsalı olan məhz bu klipi siz də izləyin. Qrup nömrə 1-in birinciləri bizim Dostlar qrupundan özəl xəbər. Dostlar qrupunun ilk klipi onlarda. Yar deyə bilmədim, başqasına yar oldu. Onu silə bilmədim, o bilmədi. Amma mənəm bizdən gözləməyir, yəni bizdən. Deyəcək. Deyəcək, dostlar deyəcək. Necə deyəcək? İşləri ilə deyəcək mənəm. Yeni kliplərinə dostlar media və şou əhlini ətraflarına toplayıb möhtəşəm təqdimat etdilər. Sometimes I get a good feeling. Yeah. Get a good feeling, yeah. Oh, sometimes I get a good feeling, yeah. Əlimizdən gələni qədər bacardıq ki, yəni ki, möhtəşəm olsun, fərqli olsun. Klip idi, rolik idi. Yəni, müasir idi. Axır, bacardığımızı elədiydi. Əlimizdən bu gəlirdi, bunu elədik. İnşallah bizə uğurlar olsun, yenə də davamlı olsun, inşallah. Tural Nəbiyev, Çinarə, çox sağ ol deyirəm sizlərə. Operatorlar var, Beyrə qardaşımız sağ olsun, böyük əziyyət çəkdi. İlk öncə uşaqları təbrik edirəm, uğurlu bir iş alın. Adaş, səni ilk öncə təbrik edirəm, Tural Rəcəlov bizdə ATV-də rejissordu. Mən də təbrik edirəm Dostlar qrupunu, əziyyət olan hər kəsə də təşəkkürümü bildirirəm. Və mən ilk öncə Dostlar qrupunu ilk işini və öz ilk münasibəti ilə təbrik edirəm. Mən sadəcə olaraq aranjman eləmişəm. Təbrik edirəm sadəcə olaraq. Yandım hər gecə, onun həsrəti ilə mən. Sevdim onu necə, o bilmədi. Klipdə ən çox müzakirə edilən onların əməkdaşları Çinarə və Tural'ın obrazları oldu. Dostlar, yeni klipiniz mübarək. Uçdum getdin könül qəfəsimdən. Dondu göz yaşlarım son sözündən. Əlini çəkdin yar əllərimdən. Çıxıb getdin heç düşünmədən. Həm Çinari oradaydı, həm Tural oradaydı, həm rejissor, həm bilməm digər bütün işlər. Eşq olsun onlar. Bir sən Çinari qız bir cünləndi mənim kimi. O başqa cür oynaya bilməzdi. O yaxşı oynamalı. Sizin Çinarəni çox bəyəndim. Çox gözəl görsənir, yəni kamera onu çox sevir. Turalı gördüm. Mən Turalın xətirini çox istəyirəm. Çinarəni orada demək iştirakı və belə məqam elədi orada, bakalı, çox yaxşı məqam idi. Nə olar getmə, düşün məni, mənim sonumu. Çox gözəl klip alınıb, bu yüzdən də onları təbrik edirəm. Uğurlu olsun, uğurları bol olsun, gözəl bir klip idi. Təbrik edirik, klipin rejissoru Tural Rəcəbovdur, dostumuzdur. Allah xeyir verin, versin. Hər zaman olduğu kimi kliplərə çox qəşəng idi. Dostlar, hal-hazırda real faktla götürsək, Azərbaycan şov biznesində qrup olaraq həqiqətən də nömrə birdilər. Sürpriz məqamlarla yadda qalan təqdimatda dostların dostu olan xalq artisti Faiq Ağayev dəstək olub elə yeni hitlərini də onlara təqdim elədi. Sevdiyim, ümid bəslədiyim qrupdur. Faiq Ağayev, bizim xalq artistimiz, o bugünlərimdə bizə öz dəstəyini göstərdi, necə lazımdır. Bərabər duet mahnımızın biri varmış, biri yoxmuşun son tamamlanmış versiyası səsləndi həmçinin. Belə, biz də bütün kollektivi təbrik edib keçirik növbəti sujetə.